keçirilib, 40 ölkəni təmsil edən münsiflər heyətinin üzvləri bütün layihələri incəliblər. Mütəxəssislər bildiriblər ki, təqdim olunan hər bir layihə çox maraqlıdır və onları gələcəkdə ekologiyanın çirklənməsinin qarşısını almaq üçün istifadə etmək mümkündür. 4 kateqoriya üzrə seçiləcək qaliblər qızıl, gümüş və bürünc medalla mükafatlandırılacaqlar. Qeyd edək ki, ətraf mühitin mühafizəsi 7-ci beynəlxalq layihə olimpiadasında 45 ölkədən 500-dən çox şagird iştirak edir. Hər layihə kəndi sahəsində enerji, energetika, ondan sonra sosial alandakı layihələr, daha sonra ekoloji alandakı layihələr olmaqla 4 ana kateqoridə dəyərləndirildi və onların içərisindən ən yaxşı bal yığanlar qızıl medalla, ondan sonrakiler gümüş ve bürünç medalla mükafatlandırılacaklar. Sabah